Ali məktəblərdə dövlət sifarişli yerlərin sayı artırılacaq. Bundan başqa, təqaüd alan tələbələrinin sayının da artırılması düşünülür. Millət vəkili Ceyhun Məmmədovun fikrincə, təqaüdlərin artırılması tələbələrin daha da həvəsləndirilməsinə və nəticə olaraq təhsil prosesində yüksək nailiyyətlərə can atılmasına gətirib çıxaracaq. Bizə imkan verəcək ki, həm təhsilin keyfiyyətini artıraq, həm də dövlət hesabına təhsil alan tələbələrin sayı artsın. Vətəndaşlarımız, hansılar ki onların təhsilə marağı var, istəyirlər ki təhsil alsınlar, onların amma maddi baxımdan müəyyən çətinliklər var, dövlət hesabına öz təhsillərini bizim ali məktəblərdə davam etdirə biləcəklər. Təqaüd artırılırsa, artıq tələbənin təhsil müddətində əldə etdiyi vəsait də artır və tələbə bu vəsaiti digər xərclərinə yönəldə bilir. Təhsil eksperti Elçin Əfəndi hesab edir ki, bu artım ölkədə ən çox ehtiyac duyulan ixtisaslara aid edilməlidir. Yəni, əmək bazarında bugün biz daha çox nəyə müşahidə edirik? İnformasiya texnologiya yönümlü ixtisaslara daha çox tələbatın artmasını. Həmişə olduğu kimi, yəni dövrün tələbinə zəruri olaraq, biz baxırıq maliyyə, mühasibat yönümlü ixtisaslara, eyni zamanda hüquq ixtisası və yaxud da jurnalistika və s. Bu yönündən olan ixtisaslara da təbii ki, tələbat olduğu üçün düşünürəm ki, bu istiqamətlərdə dövlət sifarişli ücret plan yerləri sayı artırılmalıdır. Və təkcə bir ali təhsil məsələlərini deyil, bir amili də qeyd edim ki, burada biz həmçinin orta ixtisas təhsil məsələlərinə diqqət ayırmalıyıq. Yəni, məruz olduğu kimi orada daha çox ödənişli əsaslarla yerlər var, dövlət sifarişli ücret yerlərinin sayı azdır. Yeni qərarlarla növbəti tədris ili üçün dövlət sifarişi ilə təhsil alan tələbələrin sayı 16,7% arta bilər. Bununla da Azərbaycanda ümumi tələbə sayının 110.834 nəfərə çatdırılması hədəflənib. Nilufər Səlim, Fəridə Ələkbərli, Telesəhər.